Hörmətli izləyicilər, satışa yenə bir 4 otaqlı evimiz çıxıb. Ev eviyyəsi tərəfindən inşa edilib. Haradasa 3 sotun içində inşa edilib təxmini. Çox geniş evdir. Həyət bazası, yəni təmir olmasa da evin içi yaxşıdır, genişdir. Buyurun, baxın, hörmətli izləyicilər. Sona qədər izləyin. Bəyənin, abunə olun, zınqrov işarəsini basın, yeni satışa çıxan evlərdən xəbərdar olun. Kanalımıza daxil olun. Videolar bölməsində hər qiymətli evlərimiz var. Bura evin qrafovkasıdır. Qrafovka hissələridir, aynı özət yığmağa. Yəni, bu hissəni bağlatdırmaq da olar ayrıca. İndi daxil oluruq evin içinə. Bura evin dəhliz hissəsidir, çox geniş dəhliz var, haradasa eyni 2 metrdən çox olar təxmini. Kombi sistemləri hazırdır. Girən kimi sağ tərəfdə bir normal üçün, oturmaq üçün qonaq otağıdır. Oturacaq otağıdır. Təmirlidir. Sağ tərəfdə bir geniş mətbəxi var. Buyurun, baxın. Mətbəx haradasa çox genişdir. Burada haradasa 4-ün 5-ə haradasa mətbəxidir. 4-ün 4-ə mətbəxidir. Bir desk otaq da buradadır. Burada təmirlidir. Bura haradasa 3-3-ə olar təxmini. Bir geniş yataq otağı da buradadır. 4 metrəni haradasa 5-50-yə bir yataq otağıdır. Çox geniş yataq otağı var. Axırda da bir geniş zalı var. Burada haradasa 4-ün 6-50-yə bir zalıdır. Diqqətlə baxın. Tam təmirlidir. Demək, buradan da qaydan başda, sağ tərəfdə bura ayrı-ayrıdır. Santar qoxşağıdır, təmirlidir. Buyurun, baxın. Ayaq altı da istifə olunandı. Burada da hamamdır. Aksesorlar hamısı üstündə quraşdırılıb. Burada hazır təmirlidir. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Kim asa Allah xeyrin versin.